Salam əziz xanımlar, mən bugün sizinlə yenidən bişmə qənd reseptini paylaşmaq istəyirəm. Videomu daim izləyən xanımlar bilir ki, mən bu yaxınlarda bişmə qənd hazırlamışdım. Sadəcə olaraq sudan istifadə etmişdim, amma bu dəfəki bişmə qəndimi südlə hazırladım. Ümumiyyətlə, südlə bişən şirniyyatlar, məsələn, qənd olsun, çox dadlı olur, bunu yəqin ki, bilirsiniz. Südlə bişən qəndin isə xüsusilə dadı fərqlənir və ən əsası odur ki, mən qəndi son zamanlar bəhməzlə hazırlayıram. Bəhməz ona əlavə dad verir. Və başlayaq qəndin hazırlanmasına. Xanımlar, 2 stəkan yarım şəkər tozunu qazancıya əlavə edirik. Qeyd edim ki, stəkanımız xrustal stəkandır. 2 stəkan yarım şəkər tozunu qazana əlavə edirik. Onun üzərinə əlavə edəcəyik. 1 stəkandan 1 barmaq aşağı süd əlavə edəcəyik. Və bunları yaxşı qarışdıracaq, qoyacaq qazın orta surətində bişməyə. Bu cürə qarışdırırıq. Və qaza əlavə edirik. Qazın orta surətində bişir və köhnə bir tava götürürük. Bu tava köhnə olsa da xanımla şirniyyatları mən burada hazırlayıram çox vaxtı. Çox yaxşı pişirir şirniyyatları, biskviti. Və bu cürə yaxşıca duru yağlı yağlayırıq xanımlar bu tavamızı. Və yaxud da boş qab da ola bilər. İndi sizdə nə varsa ondan istifadə edə bilərsiniz. Və başlayır qəndimiz qaynamağa. Biz onu ara sıra qarışdırırıq. Bax, belə köpü, yəni köpükləri biraz yatır. Və o ərəfədə bir desert qaşığı bəhməz əlavə edirik. Əgər sizdə evdə qoz, fındıq varsa, siz onları da əlavə edə bilərsiniz. Onda da çox dadlı olur. Mən bu dəfə əlavə etmədim, çünki keçən dəfə fındıqla pişirmişdim, bu dəfə sadə pişirdim. Bir desert qaşığı bəhməzimizi əlavə etdik. Görürsünüz, rəngi necə dəyişdi, karamel rəngi aldı. Elə dadı da elə olacaq, çox dadlı olur xanımlar. Və yenə də mütəmadi olaraq qarışdırırıq. Təxmini bir 20 dəqiqə. Deməli, qazın orta surətində, hətta ondan bir az da aşağı surətdə, bax, belə bol köpükləri olana qədər pişiririk və sonra görürsünüz ki, köpüklər yatır, biraz qabarır, bax, belə görürsünüz, ara məsafələri daha da böyür. Bu deməkdir ki, qəndimiz hazırdır. Yaxşıca yenə də qarışdırırıq, xanımlar. Təxmini 20 dəqiqə pişirdim mən. Və sonra həmən yağladığımız tavaya qaynar-qaynar əlavə edirik. Xanımlar, deməli, məndən deyək ki, sağ tərəfdə mən yağ da qoymuşdum duru yağ. Nəyə görə? Əgər üstü çoxlu qabarıq olursa, siz qaşığın tərs tərəfi ilə yağa batırıb, qəndi daha düzləşdirib, daha səliqəli formaya sala bilərsiniz. Amma məndə ehtiyac olmadı. Qənd özü çox səliqəli alındı. Və tavanı bir neçə dəfə yerə çırpırıq, sonra biz onu, deməli, belə bir salfetin üzərinə və yaxud da istəsəz çay dəsmalının üzərinə tavadan boşaldırıq. Əgər görsəniz ki, qənd tavaya yapışıbdır, onda bir balaca qazın üstündə, deməli, isidərsiniz, həmən dəqiqə boşalacaq. Və bu cürə qəndimizi doğruyuruq və süfrəyə veririk. Xanımlar, çox dadlıdır. Yenə də qeyd edim, bəhməz qəndə xüsusi dad verir və təbii ki, südlə hazırlananda daha dadlı olur. Mən bu fərqi dəfələrlə hiss etmişəm. Yəqin ki, siz də əgər hazırlayırsınızsa, fərqi bilirsiniz. Bu cürə doğruyursunuz. İstəyərsiniz tam soyudub doğrayarsınız, istəyərsiniz isti-isti doğrayarsınız. Bax, bu cürə qəndlərimiz alındı və çox yumuşaqdır, onu qeyd edim. Hazırlayacaq hər kəsə nuş olsun, xanımlar. Hələlik.